Tarix boyu insanlara və cəmiyyətə sayısız hesabsız əziyyət və bəla gətirən hiləgər bir təhlükə var. Bu təhlükə insanları ehtiraslar, nöqsanlar və inadkarlıqla yaşamaya yönəldir. Bu bəzən bir faşistin sıxılmış yumruğunda, kommunistin oxuduğu marşda, bəzən də gənc bir qızın sevdiyi oğlana yazdığı sevgi məktubunda özə çıxır. Bu təhlükənin adı romantizmdir. Romantizm bəzi insanlar tərəfindən zərərli hesab edilir. Əslində isə dindən kənar insanlara və cəmiyyətə xas xüsusiyyətdir. Şeytanın bəşəriyyəti Allahın yolundan azdırmaq üçün istifadə etdiyi silahdır insanları ağl əvəzinə hisslərlə yaşadır. Ağlını işlətməyənlər isə Allahın qudratının fərqinə varmır və onun yaradılış dəlilləri üzərində lazımınca düşünmürlər. Sad surəsində buyrulduğu kimi: "Allah Qur'anını ayələrini düşünüb dərk etsinlər və təmiz ağl sahibləri də ibrət alsınlar" deyə nazil etmişdir. İnsanı ağıldan uzaqlaşdıran romantizm eyni zamanda dinlən də uzaqlaşdırır. Bu filmdə romantizmin yaxın tarixdə və gündəlik həyatda necə böyük sıxıntılara yol açdığını təhlil edəcəyik. Quranın rəhbərliyi ilə bu təhlükədən uzaqlaşmağın nə qədər asan olduğunu görəcəyik.